etirazı mərdumu təbrik. Bu saatlarda Təbrizdə sosial vəziyyətlə bağlı etiraz aksiyaları başlayıb. Bu barədə Təbrizdə yaşayan soydaşlarımız məlumat verib. Bildirilib ki, aksiyaya görə ərazidə elektrik kəsilib, internet isə çox zəifdir. Polis bütün mərkəzi küçələrdə postlar qurub, əraziyə xeyli sayda xüsusi təyinatlılar cəlb olunub. Jurnalist Rüfət Muradlı Güney Azərbaycanın müxtəlif əyalətlərində baş tutan etiraz aksiyaları barədə ona da məlumatlar daxil olduğunu, əsas mərkəzin də Azərbaycanın Təbriz şəhərinin olduğunu vurğulayır. Jurnalist illərdir Güneydəki soydaşlarımızın milli haqları və milli kimlikləri uğrunda mübarizə apardıqlarını, lakin bu dəfə etirazların əsasən sosial-iqtisadi tələblərlə ortaya çıxdığını deyir. Xüsusilə ötən həftə Əhvazda etirazçılara qarşı olduğu silahdan istifadə edilməsinə etiraz edildiyini, əhalinin də əsasən buna görə küçələrə axdığını bildirən jurnalist, istənilən halda hər zaman olduğu kimi, bu dəfə də Güney Azərbaycanlı milli şuarların səsləndirildiyini qeyd edib. Yeah.
Thank you.